Azərbaycanın müzəffər ordusunun qazandığı qələbədə payı olan xalq birliyi və müharibənin gizli qəhrəmanlarını da unutmamaq və unutturmamaq lazımdır. Bu gizli qəhrəmanlardan biri də əslən Kəlbəcər rayonu Təkəqaya kəndindən olan və Tərtərdə yaşayan Nəriman Mirzəlidir. Belə ki, o yaşadığı ərazidə dostları ilə birlikdə Səfərbərlik İdarəsində döyüş üçün könüllü yazılmaq istəsələr də daha öncə məhbus olduqları üçün buna icazə verilməyib. Hər vətən oğlu kimi qanında vətənpərvərlik hissi coşub çağlayan Nəriman döyüşə bilməsə də orduya yardım etmək üçün nə lazımdısa edib. Öz vəsaitləri ilə ərzaq yardımına başlayan və daha sonradan əhalinin də səslərinə səs verdiyi dostlar döyüş bölgəsinə qədər gedib çıxıblar. Hətta orada bir neçə yaralını da xilas etdiyini bildirən qəhrəmanımızın daha ətraflı öz dilindən eşidək. Mirzəli Nəriman Rizvan oğlu. Müharibə başlamamışdan qabaq biz eşitdik ki, yəni müharibə gözlənilir. Mən və bir oğlum Zaləddin var, onun qardaşları var. Getdik Tərtər rayonunun hərbi komissarlığına, orada könüllü yazıldıq. Müharibə başlanıldı, təzdən bir də müraciət edədik ki, bəs bizi niyə aparmırsınız? Bəs dediniz, müharibə başlanılsa, yəni siz aparacaqsınız, yəni ehtiyac görülsə. Dedilər ki, sizin obşim, araşdırdıq, yəni siz surokda olmuşsunuz, ona görə sizi apara bilmərik. Biz də dedik ki, nə cür, yəni vətənimizin alınmasında nə cür, belə deyək də, yəni bir xidmət göstərə bilərik. Dedik, belə deyək, öz maddi imkanımızla, belə deyək də, öz əlimizdə olan maşınla, ən azından heç olmasa əsgərlərimizə yemək daşıyaq, su daşıyaq. Ən azından bu cür nə fəaliyyət göstərək müharibədə. Mən özüm Kəlbəcər rayonunun Təkəqaya kəndindənəm. Birinci, açığı bıraxmadılar, yəni postdan yuxarı bıraxmadılar. Valideynlərimizi çıxardıb aparıb qoyandan sonra bıraxmadılar. Birinci, getdik yaralılarımızın gətirildiyi yer Tərtər rayonunun balinsəsi idi. Orada birinci, həm yaralılarımızın, belə deyək də, xəstəxanaya maşınlardan düşürdülüb daşınmasında, həmi şəhidlərimizin daşınmasında, həmi yaralıların Bərdə rayonunun xəstəxanasına aparılmasında bu cür nə fəaliyyətimizi göstərdik. İkinci günü bizi, belə deyək də, xəstəxananın yaxınlığına atdıqlarına görə bizi ora qoymadılar, həm də yaralılarımızı Bərdəyə daşıyırdılar deyə. Yəni, daha skorlar orada gəlib dayanmırdı, həm də belə deyək də, yəni mülkü maşınlara ehtiyac olmadı. Yaralılarımız da elə birinci günü daha çox olduğuna görə, yəni hərbi maşınlar belə deyək, düzdür, var idi. Yəni belə deyək də, biz özümüz də çalışırdıq ki, yəni daha fəal olmaq üçün çalışırdıq ki, öz mülkü maşınlarla da daşıyaq ki, qoy belə deyək də, yaralılarımızdan itkimiz az olsun. Və ikinci günü belə qərar aldıq ki, lap gizli yolla da olsa, belə deyək də, və arxa yollarla postdan buraxmasalar da biz yəni ən azından əskərlərimizə o yeməyi, o suyu, o sigeti, onların ehtiyacını özdə istə vaxtı idi, yay vaxtı idi. Yəni onların birinci növbədə suya ehtiyacları var idi. Dərmana, suya. Öz cimimizin maddi belə deyək də, durumumuz düzdür, zəvi idi, amma öz cimimizdə olanla birinci xalqımızdan belə deyək də, yəni bizə gəlib çatmırdı dəstəyi. Sonradan bildik ki, xalqımız da bizə dəstək durur, yəni gətirirlər Söyüq bulağa, hələ biz oralara kimi gedib çıxmamışdı. Sonradan əlaqələr genişləndi, sağ olsun, qardaşlar var, Ziya qardaş var, Babək qardaş var. Onlar sağ olsun, yəni kimlər ki, belə deyək də, bura yardım gətirmək istəyirdi, bizə yönətdilər. Zaləddinlə, sonra bir oğlu Yamaddin var, onunla getdik, başladıq, aynı oyunları götürdük və onları Hasanqayada, belə deyək, minatan bölük var, onlara çatdırdığı dübarə Zaləddin, mən elə bir ki, xəstəxanada olduğum müddətdə, Zaləddin elə bir ki, məndən qabaqda, yəni ona gətirilən, verilən şeyləri, belə deyək, həm də ki, hərbidə elə bir ki, maşınlar, belə deyək, hərbinin maşınları vurulduğuna görə, Zaləddin onlara belə deyək, suxoy payokları, dərmanları məndən qabaq aparırdı. Sonra birgə başladıq, yəni belə deyək, əskərlərimizə camatın gətirdiyi, xalqımızın gətirdiyi bu həmi dərmanları, həmi o suları, həmi yeməkləri yəni çatdırmağa. Düzdür, indi manəsilik törədənlər də var idi onların içindən də belə deyək. Yəni bizim polislər, yəni sağ olsun, onların özləri çalışırdılar ki, bizə belə deyək də, yəni şərait yaratsınlar. Ən çox belə deyək, icra başçısının bir nümayəndəsini gətirib qoymuşdu ora. Deyirdi ki, icra başçısı deyir ki, gətirin
Hopşim aynı ünlü siz bura, mən buradan özüm, yani lazımı yerlərə göndərəcəm, lazımı yerlərə aparıb çatdırtdıracağım. Ama hansı ki, yani belə deyək də, yani bizə gəlib çatan şeylər oydu ki, yani ora gedir, əsgərlərin özləri də narahatçılıq edirdi ki, yani bizə gəlib heç nə çatmır. O baxımdan biz kimdən nə götürmürdük, yani onlara söz verirdik ki, düzdür, indi o vaxtı biraz o topun tüfəngin altında, yani o qədər çəkiliş çəkmək olmurdu. Əlimizə fürsət düşdükcə çəkirdik. Yəni onlara elə bir şey göstərmək üçün ki, yəni biz belə deyək də sizdən aldığımız bu yeməyi, içməyi yəni aparıb hərbiçilərimizə çatdırırıq. Hasan Qaya sonra nətər deyim, Tərtərin o şeydir, Qaraqacısına, Qapanlıya belə deyək də nə qədər Tərtərdə sərhəd bölgəsində olan kəndlər var idi. Yəni erməni ilə sərhəd olan. Həmən kəndlərə biz belə deyək, xalqımızın gətirdiyi ərzaqları çatdırırdıq. Sağ olsun xalqımızın qeyrətli, vicdanlı insanları ki, yəni onlar da bizə bu 44 günlük müharibədə, yəni belə deyək də bir gün olmadı ki, yəni biz əskərlərimizə maddi dəstəklə, yəni dəstək olmayaq. Elə vaxt olurdu ki, yəni düz indi atırdılar, çıxa bilmirdik. Əskərlərlə bir yerdə qalırdıq səngərdə. İnşallah şükür Allah. İndi belə qələbə bizimdir. Yəni qələbəni çaldıq. İndi özümüz də sağ-salamatıq. Əsas odur ki, yəni torpaqlarımız alındı. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Hal-hazırda münasibət qurdu, belə deyək də o vaxtı münasibət yaranan insan əskərlərdən Nəcəfov var. 120-nin şeydir də elə bir şey komandiri idi. Onunla Siviyası saxlayırıq, Samir var idi, onunla danışırıq, sonra bir dənə həkim var idi, indi evindədir, onunla belə deyək, əlaqə saxlayırıq, Bəxtiyar var idi, onunla əlaqə saxlayırıq, yəni arada görüşürük, indi Tərtərdə şeydilər də, indi şəhid olanlar da var onların içində, Allah rəhmət eləsin, Şamil var idi, sonra Kəlbəcərli bir qardaş var idi, yəni düzdür, bir neçəsinin də adı yadımdan çıxıb, biraz, yəni onlar adları yadımda qalmıyor, Allah hər birinə rəhmət eləsin o şəhid olanlara. Yəni onların demək olar ki, indi o sağ qalanların harısa bir neçəsinlə, yəni indiyənə kimi də görüşürük, danışırıq, lazım olanda belə deyək də, hansısa bir problemlərinin köməkliyi olunmasında da yəni çalışırıq ki, eləyək. Bizim bugünkü günü kömək, yəni bu 44 günü vətən müharibəsində belə deyək də, yəni evlər dağılıb, yəni evlər demək olar ki, yararsız bir vəziyyətdədir. İndi özünüz də əgər işıqlandırmaq istəsəz, yəni baxarsınız da. Sonra nətər deyim, yəni həmi maddi tərəfdən belə deyək də, indi sıxıntı var. İndi burada bu kəndin demək olar ki, camatın hamısı məktəflərdə qalır. Belə də ki, yəni Allaha qurban olum, əsas can sağlığıdır. Yəni sağ olsun Azərbaycanın xalqı, sağ olsun belə deyək ordumuz. Yəni bugünkü günü torpaqlarımız alınıb, yəni biz əsas bizə lazım olan yəni torpaqlarımızın alınması idi. Sağ olsun Ali Başkomandan ki, yəni bu şansı bizə verdi və biz də bu şansdan istifadə elədik. Bugünkü günü yəni torpaqlarımız azaddır. Bizim bir dənə istəyimiz var ki, tez bir zamanda Kəlbəcərimizə gedək çıxaq, yəni sağ salamat. İnşallah qalan şeylər, düzələn şeylər. Təxmini düzdür, sayı tam yadımda deyil. Yəni o topun tüfəngin altında adam yəni o şeyləri yadda saxlaya bilmir. Düzdür, xəstəxanada olanda yəni belə deyək, say belə biraz çox olduğuna görə tam yadımda deyil. Yəni özüm götürdüklərimi deyirəm. Harısa bir 40-a yaxınını, yəni belə deyək də, mən nətər deyim o yaralılardan. Yəni bir boğlu ilə yəni qucağımı alıb aparmışam içəri. Hə, Zaladinlə, Yamadinlə, Ziya ilə. Bu tərəfdən də yəni düzdür. İndi bir nəfər, iki nəfər yadımda qalıb. Düzdür. Məndən qabaq Zaladin yəni düzdür hərəkət eləyib. Yəni o tam yadımda deyil, indi neçəsini aparıb, amma mənim yanımda yəni ikisi, üçü yadıma gəlir ki, çünki həmin vaxtı belə deyək, əskər çox aparırdıq. Yəni bilmirdim indi onun yarası var, yoxsa necədir? Yəni əsas yadıma gələn, yəni iki dənə yaralı bilirəm ki, yəni aparmışıq. Yəni dəqiq yadımda qalan odur.